Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə ürəyinizə günəş olsun, əziz dostlar. Biraz öncə Müsavat televiziyasında AK Partiyasının və Real Partiyasının sədr müavinləri debatda iştirak edirdilər. Və xatırlayırsınızsa, vaxtilə parlamentimizdə Əhəd Əbiyevlə Fəzail Ağamalı arasında və Əhəd Əbiyev və Əli Kərimli arasında gərginlik yaşanmışdı. Və 90-cı illərdə ümumiyyətlə bu parlamentdəki müzakirələrdə xüsusilə Tahir Kərimli ilə İsa Qəmbər arasında və Elçi Bey arasında üzüşdürürəm. Və İsa Qəmbərlə Etibar Məmmədov arasında və Pənah Hüseynovla deməli İsa Qəmbər arasında və xatırlayırsa Sabri Üstəmxanlı ilə Etibar Məmmədov arasında gərginliklər yaşanmış bir parlamentimiz olub və bu gün isə çox təəssüflər olsun ki, etik normaların kənarına çıxan bir uşaq pulu məsələsi və partiya daxili müzakirələri şahid olduq. Biz Milli Fədalə Hərəkatı olaraq biz heç bir siyasi partiyanın mövqeyini və nizamnaməsini və yaxud onun məqsədlərini xidmət eləmirik. Biz dövlətin özəyi və dövlət fəlsəfəsi ilə məsələlərə yanaşan partiya, yanaşan bir təşkilatıq. Və təəssüflər olsun ki, Milli Fədalə Hərəkatı belə bir proseslərin heç vaxt iştirakçısı olmayıb. Yəni, təəssüfləndirəm ona görə ki, insanlar siyasi partiyalarda, siyasi dialoqlarda sıf çövüşdən istifadə edirlər və bunun təbii ki, partiyalaşmamış və kütləvi informasiya vasitəsi prizmasından olan müxtəlif internet televiziyaları söyüş terrorunu daha çox istifadə edirlər. Görünür ki, onların bu söyüş terrorunu edən medialara böyük bir şəkildə bu siyasi partiyaların simpatiyası və yaxud da ona meyillik daha yüksək səviyyədədir. Və bu gün də açıq gördük ki, Müsavat televiziyasında Əhəd Məmmədli ilə deməli, Natiq Cəfərli arasında mübahisə nəyin üzərində qurulub? Real Partiyası parlament seçkilərində böyük səs alaraq Respublikaçılar İttifaqı adı olaraq Elçin Qədirli parlament seçkilərində qələbə qazandı. Bütünlüklə Real Partiyası böyük bir qələbə kazandı. Lakin bu uğurun paylaşmayan AK Partiya var ki, AK Partiya da hər vəcdən istəyir ki, bu qələbəni kölgədə salsın. Mən düşünürəm ki, burada haqsızlığa məruz qalan tərəf Real Partiyasıdır ki, Real Partiyasının hədəfləri və strateji məqsədləri tamam pragmatizm üzərində qurulmuş bir siyasi partiyadır. Baxmayaraq ki, mən vaxtilə Real Partiyasının üzvü olsam da və Əhəd Məmmədlinin vaxtilə üzv olduğu Müsavat Partiyasının üzvü olsam da, bütünlüklə mən Real Partiyasının daha pragmatik və Yeni Azərbaycan Partiyası qədər intellektual çevrəsi, intellektual səviyyəsi olan, IQ səviyyəsi yüksək olan partiyadır. Və burada mübahisə sırf məişət səviyyəsinə qalxdı. Çünki bilirsiniz ki, sosial medianı daha çox sosial çayxanaya, virtual çayxanaya çevirən bəzi sıravi vətəndaşlar var və onlar intellektual səviyyədə müzakirə platformasından uzaq olurlar. AK Partiyanın son seçkilərdə qələbə qazanmamasının əsas səbəbləri məhz AK Partiyanın qeyri-praqmatik yanaşmalar göstərməsi və məsuliyyətsiz və ideoloji baxışların tam mükəmməl şəkildə formalaşmamasıdır. Çünki burada teokratik baxışlar AK Partiyada daha yüksəkdir. Ona görə də sekülər baxışlar AK Partiyada yoxdur. Və buna görə də AK Partiya özünü Türkiyədə hakim Adalet Kalkınma Partiyasına bənzədirlər. Və biz bilirik ki, Adalet Kalkınma Partiyası bir rabıta örgütü tərəfindən böyük Orta Doğu projesinin hədəflərini gerçəkləşdirən böyük siyonist bir partiyadır. Yəni, AK Partiyada bir növ siyonizmə xidmət eləyən, siyonist maraqlara xidmət eləyən bir partiyadan əgər örnək götürürsə, hansı perspektivdən danışmaq olar, hansı inkişafdan danışmaq olar?
Əgər bir partiya sədri deməli Fəhmi Naciyevin efirində Osman Qızı televiziyasında açıq şəkildə Şimali Koreyanı əməkdaşlıqdan danışırsa, hansı Azərbaycan maraqlarına, Azərbaycanın müstəqillik maraqlarına xidmət eləmək olar? Çünki bilirsiniz ki, Şimali Koreya totalitar, avtoritar və SSR-nin ideoloji, kommunist və marksist ideologiyanın, proletar inqilabının dəstəkləyən və Rusiya imperiyasına xidmət edən bir ölkədir. Ona görə də Azərbaycanın müstəqilliyinə, Azərbaycanın ərazi bütövlüyünə təhdid edən bir dövlətin müttəfiqi ilə əməkdaşlıq eləmək Azərbaycanın dövlətçilik maraqlarına heç bir halda uyğun deyil. Ona görə də AK Partiya bütün arqumentlərlə, bütün siyasi partiyalarda dialoqlardan qaçan və dialoqlarda məğlub olan bir partiya statusu var. Zaten siyasi partiyanın nailiyyəti nədən ibarətdir? Partiyanın siyasi müzakirələrdə və siyasi mübarizələrdə qələbə qazanmalarıdır. Biz görürük ki, Real Partiyası parlamentdə qələbə qazanmış, parlamentdə təmsilçilik hüququ qazanmış bir partiyadırsa, biz nə deyə bilərik? Əlbəttə uğurlar arzulamalıyıq. Biz etatizmə xidmət edən, etatizm prinsipləri üzərində hüquqi dövlət anlayışı ilə formalaşmış bir təşkilat olduğumuza görə parlamentdə təmsil edən hər bir partiyanın uğurlarına sevinməyi bacaran bir partiya. Ona görə də AK Partiya üzərində nəticə çıxarıb, bu qeyri-etik ifadələrlə, qeyri-etik ifadələr formasında təhqiramiz ifadələr səsləndirərək qarşı tərəfi təhqirə məcbur edirsə, mən düşünürəm ki, AK Partiya heç vaxta başarılığı gətirməyəcək. Mən burada bu dialoqu mən canlı izlədim və burada günahkar tərəfi təbii ki, AK Partiyada görürəm. AK Partiyada ailə mənşətə, ailə dəyərlərinə, milli mənəvi dəyərlərə böyük bir zərbə vurduğunu gördüm. Yəni, bilirsiniz, onların intellektual səviyyəsi və onların dünya görüşü tam müasir tələblərə cavab vermir. Çünki onlar vaxtilə Müsavat Partiyasında mitinglərə və kütləvi sərbəst toplaşma azadlığından kənarında mübarizə vasitələrini tanımırlar. Amma Real Partiyasının təkcə sərbəst toplaşma azadlığından kənarında həm də dialoq platformasının, həm də bir təşəbbüskar partiyanın, respublikaçılığın dayaqlarının, yəni hüququn alili prinsiplərinin, konstitusional hüquqlarının bərpası istiqamətində təşəbbüslərini şahid olmuşuq. Mən xatırlayıram, o vaxt Real Partiyasının üzvü olanda, məhz Real Partiyası həm özünün təbii ki, təşəbbüslərindən biri uşaq pulun verilməsi ilə paralel olaraq o dövrdə pulsuz təhsil sisteminə keçid və təbii ki, sosial yönümlü layihələr və yəni şəhid və qazi ailələrinin sosial durumunun yaxşılaşması və sosial müavinətlərin verilməsi ilə bağlı parlamentə təşəbbüskar göstərmişdi. Hələ Real Partiyası o zaman parlament seçkilərində iştirakçısı olan partiya deyildi. Və biz görürük ki, Real Partiyası günü-gündən öz imicinə, özünün hədəflərinə artıq yaxınlaşan bir partiyadır və bugün sabah artıq o hədəfi təbii ki, bələdiyyə və parlament prezident seçkilərində iştirak etməsi olacaq və uğurlar arzulayırıq və arzu edirik ki, Azərbaycanda siyasi partiyaların güclənməsi mümkünləşsin və bilirik ki, Real Partiyası mən üzv olduğuma görə demirəm, Real Partiyasının çox müsbət dövlətçiliyimizə və cümhuriyyət dəyərlərinə xidmət edən bir çox addımları olub. Real Partiyasının ən mühüm addımlardan biri təbii ki, Cümhuriyyət Məktəbinin, Cümhuriyyət Akademiyasının yaradılması oldu və Respublikaçı alternativ olaraq həm Novxanı kəndində onun Azərbaycanın üçrəngli bayrağının orada dalğalandırılmasına və təbii ki, müəyyən sosial çarxların, video çarxların hazırlanması və Cümhuriyyət 100 illiklə bağlı, bilirsiniz ki, Bakı Şəhər İcra Hakimiyyəti qarşısında böyük bir şəkildə yürüş, marafon təşkil olundu. Mən xatırlayıram o zamanlar Real Partiyasının idarə heyəti bütünlüklə və digər qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələri, xaricdən qrant alan kütləvi informasiya vasitələri həmin tədbirdə iştirak elədilər. Çox müsbət bir aura və müsbət bir imic yaratmış oldular və insanların, vətəndaşların, seçicilərin əslində müəyyən dərəcədə dəstəyini qazandılar. Və mən ona görə də təşəbbüskarlıq göstərən
pragmatik düşünen partiyalara her zaman hürmetim olup. Bilirsiniz ki, Milli Fədalə Hərəkatı həm də Türkiyədə fəaliyyət göstərən Atabəy Türk Ocağı ilə əməkdaşlıq etməsinə görə demirəm. Biz müəyyən dərəcədə Atabəy Türk Ocağının nəşr elədiyi kitabları da oxuyuruq və bizim gəldiyimiz qənaət odur ki, Azərbaycanda Atatürkə aid müxtəlif mərkəzlər var, müxtəlif liseylər var, müxtəlif adda hətta bilirsiniz ki, Türkiyə səfirliyin qarşısında Atatürkün heykəli var. Yəni Atatürkə aid çox önəmli təsisatlar var, amma Atatürkün ideoloji məktəblərini mən bir xatırlayıram, Milli Fikir Mərkəzi Atatürkə aid diplomatiya məktəbini açmışdı. Lakin bu təkcə sadəcə platforma deyil, həm də biz istəyirik ki, Azərbaycanda Atatürkün ideoloji baxışlarını və onun hədəflərini gerçəkləşdirəcək bir təşkilata dönüşdürməkdir. Milli Fədalə Hərəkatı eynən Difai Hərəkatı kimi Azərbaycanda təbii ki, təşəbbüskarlığı göstərən, yaradıcılıqla məşğul olan, intellektual fəaliyyətlə məşğul olan bir təşkilatdır və biz Real Partiyasının növbədən kənar parlament seçkilərində qələbə qazanması münasibəti ilə təbriklərimizi bildirdik, müraciətlərimizi bildirdik. Yəni biz hər cür təşəbbüskarlıq göstərən partiyaların və xüsusilə biz də parlament seçkilərində 2020-ci ildə iştirak eləsək də müəyyən xarici təzyiqlərə müəyyən dərəcə Azərbaycanın daxilində olan Rusiyanın 5-ci kolonuna qarşı bizi təzyiqlərlə üz-üzə qaldıq və şantajla üz-üzə qaldıq və biz yaxşı bilirik ki, Rusiyanın 5-ci